Xəstəxanada olduğu müddətdə elə bilirdim ki, artıq səhnəyə gəlməyəcəm. Hesab edirlər ki, zordular, ulduzdular, dünyanın Michael Jacksonları olardı, olsunlar da. 12 il səbir etmişəm və axırda anlamışam ki, düşünmürəm ki, bəxtəvərəm, qətir. Salam, Nermin. Necəsən? Sən dərhal belə. Bez kompleks, hər şey. Səhnə adamıyam. Kompleks olsa nəyimə lazımdır səhnə və mən səhnəyə lazım olmaram. Necəsən? Yaxşı. Çox sağ ol ki, təklifimizi dəyərləndirdin. Bizim Gəl Danış verilişinin, YouTube layihəmizin ilk qonağı. Və inanıram ki, çox səmimi olacaq. Çünki sən məni, mən səni yaxşı tanıyırıq. Məncə söhbətimiz yaxşı başlatacaq. İnşallah. Yəni, sən dedin, Nərmin gəl, mən də gəldim də. Çox sağ ol, təşəkkür edirəm. 2023 Nərminin yadında necə qaldı? İl necə gəldi, necə getdi, o qədər hadisələr, o qədər işlər. Mən bir ki, bir dələ kimi işləyirəm də, inanırsa, belə bir dövriyə dəyəm deyilmə. Qaça qaç. Hə. Ona görə deyim ki, konkret olaraq mən nəsə yadımda qalır. Parlaq məqamlar yadda qalır. Və səhnədən hansısa xüsusi bir məqam, hazırlıqda, salonda hansısa bir maraqlı söhbət. Bu cür şeylər yadda qalır. Qalan rutindir də. Nə olsun ki, bu parlaq rutindir. Bu səhnə rutindir, yenə də rutindir. Həyatdır da, yəni çox şeylər başlayır. İndi bilmək ki, hər şeylər surətlənib ki, həyat çox surətlənib. Mən məsəl üçün baxıram işçilərimlə də, komandamla məsləhətləşirəm, deyirəm, bunu görməliydik, bunu gördük, bu danışıq vardı, bunu gözləyirik. Neçə gün keçib? Dünən olub, 2 gün əvvəl olub, 5 gün əvvəl olub. Yəni, tuta bilmirəm zamanı. Zaman səhət çatmır onda. Zamana ümid yox, saatlar aldadır. Belə bir mahnım vardı vaxtında, amma hit olmadı o. Niyə səncə? Bizim səhnə, bizim insanlar daha çox öz melizmatikamızı, özümüzə aid olan bir musiqini daha çox sevirlər. Gec mi qəbul elədi səni publika, belə düşünürsün? Belə deməzdim əslində, gec hamının gözündə elə bir ki, bir günə qəbul eləyib mənim publika. Amma mən nə qədər çalışmışam bunun üçün, bunu mən bilirəm də. Səni ilk tanıdığım o günlər var idi, hansı ki ilk tanışdım, sarısı bir 6 ilə. Hələ də ilk səhnə günlərimdən demək olar ki, yəni o gündən bugünə bir izləyici kimi, jurnalistikanı kənara qoysaq, bir izləyici kimi deyə bilərəm ki, yəni sən çox dəyişib sən də hər şey. Nədən? Həm repertuar olaraq, həm özün olaraq, həm mütəmadi işləməyin düşünürəm ki, sənə uğur gətirir. Sən necədir, belə deyim də sənə, mən axı hüquqdan keçid aldım səhnəyə. Belə var bir hüquqşünas həyatı yaşayan, biraz belə çox saylı daxili çərçivələri istər-istəməz olan bir insan. İndi də onlar var, amma olmalıdır da, insanın müəyyən çərçivələri olmalıdır. Amma səhnə tamamilə çərçivədən çıxmaq deməkdir. Tamamilə çıxmaq. Çıxa bilmirsənsə, olursan milyonda olan artistlar kimi. Bizdə elələr çoxdur. Pis də oxumurlar, simpatik insanlar da var, qəşəng də səhnədə görsənlər, amma onlar heç nəyə fərqlənmirlər mənim üçün. Deyirəm, artist də dostlarımdır, amma ulduzlar yoxdur. Ulduzsansa, o daxilin odursa, sən o çərçivələrdən çıxmalısan və mən hələ ki, indi demək olar ki, o çərçivələrdən özüm elə hiss edirəm ki, çıxıram. Həkim ailəsindən hüquqşünas olaraq təhsil alıb müğənniliyə davam etmək bu necə alındı? Səhnəyə gəlmək qərarım atamın vəfatı ilə əlaqədardır. Çünki mən bunu uşaqdan istəyirdim, amma nəsə bir qərar verə bilmirdim. Atam qarşı idi, amma o demək deyil ki, sən necə atam rəhmətə getdi, hə, o qarşı idi deyə mən çıxdım səhnə. Qəti heç bir əlaqəsi yoxdur. Atam qarşı idi əvvəldən və həmişə deyirdi ki, sən Azərbaycanda səhnəyə gəlsən, tükənəcəksən toya. Və mən səni təsəvvür etməyəm, sənə çox çətin olacaq. O nə deyirdisə, o da oldu. Axı, sən toy üçün oxumursan. Mən toy üçün oxumuram, amma yenə hər bir artistin Azərbaycanda son pik nöqtəsi toy məclisidir. Çünki nə qədər konsert olsa da, biz artistlar bilirik ki, konsertlərlə gəlir, gəlmir. O gəlir toydan daha çox. Ona görə də necə elirsən elə, sən axırda toydan asılısan. Tək bəlkə də aslı deyilsən, tək toydan, amma toydan da çox aslısan. Hər halda istedadlı insanlara təkan vermək, onlara dəstək olmaq gözəl bir şeydir. Mən çox gözəl hisslər keçirirəm buna görə.
Mənə görə də kimdirsə zamanında o hissləri keçirsəydi yaxşı olardı. Görməmsən o dəstək. Niyə ki, jurnalist dostlarımdan, bax sən özün daxil. Mən bunu dəstək kimi qəbul edirəm. Kimsə deyir ki, nədir bunların işidir? Yox, mən elə düşünmürəm. Ona görə də mənim münasibətim ilk gündən kimlə yaratmış, amma münasibət mən itirmək istəmirəm. Onların da yaxşı, pis günlərində də o insanlarla yaxın olmaq istəyirəm. Çünki mən yaxşılıqları unudan insan deyirəm. İndi elə özüm kimi adamlar çox azdır və mən bunu bilirəm. Çünki 30 illik dostlarımı belə həyatımdan buraxıram ki, gedin, yolunuz açıq olsun. Halbuki düşünürdüm ki, dostluq axıra kimi olacaq. Çünki mən onu bacarıram. Amma qarşı tərəf bacarmayanda artıq buraxırsan. Bacarmır. Bilirsən necə, mənim həyatım çox dəyişib deyə. Çox insanlar buna heç cür uyğunlaşa bilmir. Mən bunu hiss edirəm, nə qədər bunu süni şəkildə qəbul edim. Yəni, məndə heç sünilik yoxdur. Hansı bir də məqama qədər, işimə görə, nəyə görəsə, nəyəsə göz yuma bilirəm. Amma bir anı var ki, deyirəm, burada da bitti, əlvida. Müğənni olandan sonra çox şey mi itirdin? Yəni, çox şey mi dəyişdi? Demərəm ki, itirdim, amma çox şey dəyişdi. Çox şey dəyişdi, insanlar çox dəyişdi, insanların münasibəti. Paxıllıq həmişə hiss eləmişəm özümə qarşı. Harada olsam belə, kim olsam belə, amma səhnə tamamilə başqa bir şeydir. İnsanlar ümumiyyətcə fikirləşir ki, aa, nəyə görə o oradadır, mən orada deyiləm. Elə düşünən o qədər adam var ki. Ümumiyyətcə indi negativ çoxdur hər tərəfdə, xüsusilə tanınan insanlara qarşı, səhnədə səndə. Hamı negativi sənə ötürmək istəyir. Çünki sən göz qabağındasın. Qıcıq var elə bil, biraz səhnə adamına qarşı. Var, xüsusilə də nəyənəsə fərqlənən insana. Biri var, hamı kimi geyinəsən, hamı kimi davranasan, belə sakitçilik yaradasan, işin keçsin deyə. Bu cür adamlar çoxdur, bəziləri də çox qabağdadır, irəlidədir, həyatlar da istədikləri kimi formalaşır, səhnədə də nələrsə Azərbaycanda nail ola bilərlər. Amma bu mənim yolum deyil də, mən həmişə etiraz yolunu seçirəm və həmişə özgüvən yolunu seçirəm, çünki özümdə əminəm və çoxluğa tabi olan insan deyiləm mən. İtirəcəyini bilsəm belə, doğru bildiyi bilirsən. Hə, çox vaxtı elə də olur. Ya da ki, ümumiyyətcə görsəm ki, itərəcəklərim çox ola bilər dəhşətli formada. Mən tamamilə çəkilərəm hansısa bir işdən. Nəinki çoxluğa tabi olub, sadəcə davam edərəm çoxluğun istəyi ilə. Çünki bu mənim ruhuma ziddir. Hər insanın həyatına baxsaq, nə qədər əyləncəli görünsə də, gülən, oynayan kimi görünsə də, arxa pərdədə nə yaşadığını özü bilir də. Əlbəttə ki. Xüsusən də qadınlar, yəni Allah tərəfindən qadın, can verir, bir dəfə övlad dünyaya gətirir. Amma sən ikinci dəfə qardaşıva can verdin və mən bilirəm ki, o zamanlar sənin həyatın demək olar ki, ən ağır, özünə qapanan, çətin bir dönəmlərin idi. Bir mənalı, çox çətin dövrdü. Amma qardaşıva sən ikinci dəfə dünyaya gətirdin, bir ki, yaşatdın. Şükür, şükür, hə, yəni. Sən, mənim həmişə fikrim olub, özümə sualım olub ki, görürsən, mən nəyə görə dünyaya gəlmişəm və mənim missiyam nədir? Okey, yaradcılıq bilirəm ki, mən bir enerji gətirirəm, bilirəm ki, çox adama müəyyən mənəvi də dəstək olmuşam həyatda, bəlkə də bu da bir missiyadır. Çünki bəzi insanlar özləri üçün yaşayır, bəzi insanlar istəyir ki, tək özü üçün yaşaya bilməz, maraqsızdır, istəyir kimlərəsə necəsə dəstək olsun, nəsə yaratsınlar. Və o suallar məndə həmişə vardı ki, mən nəsə həqiqi bir iş görməliyəm həyatda, bir həqiqi bir şey. Canından bir orqanı, bir parçanı bölüşürsən qardaşınla ki, o yaşasın. Yəni, bu əslində çox böyük qərardır. Qərar kimi sadəcə, sən açığı deyim də mənim deyə. Mən sadəcə səhhətimdə olan müəyyən problemlərə görə narahat idim. Çünki görəsən, sonra bərpa prosesim necə olacaq? Bilirdim ki, problemlərim... Bilirdim ki, narahat edib daxilə, düşündürməyib, mən tərəddüd etməmişəm, eləyim eləmə, elə bir sualım olmayıb, qərar vermişik ki, olacaq, buna da bitib. Amma narahatçılığım vardı ki, görəsən mən necə ondan sonra toparlanma prosesim necə olacaq və tərəddüd etdiklərim hamısı da oldu açığı, başıma hər şey gəldi. Deyim ki, amma yaxşı da ki, mən bilirdim ki, onlar olacaq, hər halda mənəvi də hazır edim ki, olacaq da. Xəstəxanada olduğu müddətdə elə bilirdim ki, artıq səhnəyə gəlməyəcəm. Elə fikirlərim vardı ki, yox, nə səhnə. Düşünsən, bəni niyə yoxdur? Bitti, hər şey bitti. Hə, onunla da, hər bir ki, onunla da bitti ki, o depresiya necə dərin idi ki, belə fikirlər gəldi mənə. Mən kimi adama, hansı ki, səhnə üçün yaşayır da, yəni bütün günü səhnə ətrafı işdir, başa düşsən, səhnə üçün nədirsə. Və mən onu tamamilə deyim, nə səhnə, bu ilə da bitti, o qədər yəni. Əlində olsa Nərmin nəyi dəyişmək istəyir həyatında?
Yox, indi deyərəm hamı küsər məndən. Mühiti də, ətrafı çox dəyişmək istəyirəm. İnsanları da dəyişmək istəyirəm cəmiyyətimiz. Mənim uşaqlığım daha sərbəst idi yadımdadır. İnsanların düşüncələri, insanların bir-birlə qarşı fikirləri daha pozitiv idi. Bu qədər qəddar deyildi insanlar. İndi insanlar belə bir sənicə yırtıcı heyvan kimi davranırlar. Sırf incitmək üçün, rəy yazırlar incitmək üçün, söz deyirlər incitmək üçün. Bu belədir. Sənət adamlarına qarşı bir tərəfdən bu, amma adi həyatda da adi insanlar da. Doğru insanlar, yeni insanlarla tanış olmaq lazımdır. Yeni insanları artırmaq və cəlb etmək, yeni təmaslar qurmaq önəmlidir bir insan deyilən məxluq üçün. Amma əgər sən tanış olduğun insanlar elə səndən nəsə qopartmaq istəyir, bu bir enerji mübadiləsi deyil, onlar da nəsə səninlə paylaşmaq niyyətində deyil, elə səndən ki, artıq insan qapanır, tükənir, ola heç kimdən təmas istəmir, bu da normal bir şey deyil. Bəxtini dəyişə bilməyən qadın özünü dəyişməyə üstünlük verir. Bu fikir səni razı sağlığına onu nə heç vaxt təhlil etməmişəm o fikri. Özümü bəxtsiz birisi hesab etmirəm, amma bəxtəvər də düşünmürəm ki, bəxtəvərəm qəti. Çox çalışqanam. Həyatımda müəyyən məqamlar var ki, məni narazı edir və tam o qadın xoşbəxtliyini yaşamıram əlbəttə ki. Amma deyim ki, həyatımdan narazıyam. Onu da deyə bilmərəm. Ona görə də hər şey normaldır və mən nə edirəmsə, mən sənətim üçün edirəm. Niyə dağıldı Nərminin ailəsi? Səbəblər çoxdur. Bir səbəb deyil ki, açıqlaya bildiyin qədər, təbii ki, çox dərindən. Yəni, bu illərlə yaşanan problemlərdir. Son illərdə dəhşət çox artdılar, dəhşətli sayda. Və mən, yəni, razı qalmadığım məqamlar çox idi. Və başa düşürdüm ki, onları dəyişmək mümkün deyil. Dəyişsəydilər, mən 12 il evli olmuşam. O çox mübarizə apardı əslində, biraz uzatdı prosesləri. Uzatdı, məhkəmələrə gəlmədi filan, çox uzatdı. Amma bu da doğru bir şey deyir. İnsanlar gərək qərarlaşıb, yəni hörmətlə bir-birinin qərarını qəbul etsinlər. 12 il səbir etmişəm və axırda anlamışam ki, gərək bu qərarı tez verərdim. İlk əvvəl ayrıldıq, düşünürdüm ki, ikimiz də qərara gələrik, yəni o iki tərəfli razılıqla rahat ayrılaraq, sonra gördüm ki, yox, qəti o tərəfdən o. Bu prosesə dəstək yoxdur. Qadın nə vaxt mübarizə aparmaqdan əl çəkir? İndi son illərdə baxın, ailələr, bir il sürməyən ailələr var. Çox tez dağılır. O boyda toy eləyirlər, o boyda məclis. Sonra da görsən, mən burada heç kimi suçlandırmıram ki, kimsə, gərək dözərdi. Heç elə bir şey yoxdur. Dözmək lazım deyil ümumiyyətcə. Bunu mən yaşad olduqca anladım ki, dözmək lazım. Bir dəfə verir həyat hər kəsə, bir dəfə yaşad. Bəli, sən bunu seçimi başqa cür edə bilirsənsə, onda yaşa həyatı. Yəni, hər kəs normal, sakit beyinlə yaşamaq haqqını özü daşıyır və o haqqını da qorumalıdır, yəni, bu cür. Ona görə də deyim ki, qadın ha vaxt tükənir, o hamı da fərqlidir. Məndə şəxsən, mən sadəcə elə bir tip insanam ki, problem yarananda mən onu həll etməyə çalışıram. Deyirəm, mən bunu həll edəcəm, bu həll olunacaq. Mən elə bir insan deyirəm ki, şikayətlənim kiməsə. Kəsim atın, ən azından çalışırsan. Hə, özdə ki, mənim üçün evlilik çox böyük bir addım idi. Toyumuzda 600 nəfər adam olub. Dünya, ölkənin ən parlaq insanları, ən, nə bilim, savadlı insanları, o boyda hər iki tərəfdən elə qonaqlarımız olub, qoxumlarımız tərəfindən dəvət olunan insanı. Sən necə o boyda bir tədbir edirsən, həyatı elə bir dəyişik edirsən, sonra da onun qərarını, bəyənmədim, boşandı, elə şey yoxdur. Mən ona görə onu təsəvvür edirdim ki, yox, bunu da həll etmək olar, buna da dözmək olar. Amma bu çox uzandı da, yəni, bu həll etmə prosesləri o qədər uzandı. O gələk qarşılıqlı hər iki tərəf onu istəsin. İnsanlar bir məqamda, yəni, hər şeydə örgəşirlər, onlara elə gəlir. Qadın da örgəşir ki, bu həyat boyu nəsə problem həll edəcək. Qarşı tərəfdə düşünür ki, belə də olmalıdır, eləyirsə niyə eləməsin və s. və yaxud. Elə şey yox, heç kim istifadə edə bilməz. Tək başına övlad böyütmək və xüsusən də qız övladı böyütmək, ona yetərincə zamanı ayıra bilirsən? Açığı desəm, ayırıram, çalışıram. Amma anam və qardaşım çox böyük kömək olur tərbiyəsində və onu idarə etməsində uşağın. Onların bu son il ki, mən dediyin kimi parıldayıram, əlbəttə ki, böyük təziqlər, böyük işlər, çox saylı işlər. Onlarla uşağa yaxşı zaman ayırmaq çox çətindir. Və çox sevinirəm ki, Allah bütün valideynlərə ömür versin. Hə, anam var və qardaşım da çox kömək olur. Yəni, uşağa nə lazımdır? Ailə.
Düşünürsən ki, bayağı müğənnilər hal-hazırda daha öndədir. Nəinki savadlı, səsi, potensialı olan. Deyəcəm, bunu deyəcəm. Mütləq. Paxılıq eləmirəm də, paxıl deyiləm qəti. Buna görə deyin. Hə. O doğrudan da onlar qabaqdadılar, öndədilər. Bayağı musiqi öndədir. Qrup şəklində, ifaçılar da öndədir. Hamıdan öndədilər. Və bu cəmiyyətimizin faciəsidir. Çünki insanlar onları bəyənir, çıxardır o səviyyəyə və sevirlər də ürəkdən və bu belə qırağdan baxırsan, desən ki, hə, nə deyəsən, nə, budur da. İnsan özünə hörmətlə yanaşmalıdır və hesab edir ki, bu doğrudursa, doğrunu da eləməlidir. Onların zövqü budur. Zövqlər onlar hərəkət edirlər. Onlar bəyənirlər öz mahnılarını, hər şeydə bəyənirlər özlərini, özgüvənləri çox yüksəkdir. Hesab edirlər ki, zordular, ulduzdular, dünyanın Michael Jacksonları olardı, olsunlar da. Sağ olun, sağlıqla qalın. Mən getdim. Uçacaqsın, uçacaqsın, havalara uçacaqsın. Va belə, uçsunlar. Uğurları var, ən çox sevinən insanlardan biriyəm. Bilirəm, həmşə, bilirəm. Bu, əslində, həmişə qarşılıqlıdır. Sən həmişə rahat görmək istəyirəm, sən həmişə bir insan kimi dəyərləndirmişəm. İlk əvvəldən bilirsən bunu. Bəli. Və çox sevinirəm ki, sənin verilişin var. Çünki sən baxılası bir qadınsan. Bəli. Qəlbin qəşəngdir ilk əvvəl. Bizim Bəli. Dostlarımız bəzə işləyirlər bu cür qiyabılar, sən sakin insanlardır. Amma realda nələr var orada, nələr. Amma səndə doğrudan da elədi və sən onu ötürə bilirsən. Sənə uğurlar diləyirəm. Çox maraqlı keçdi mənim üçün ən azı. İnşallah ki, izləyicilərin üçün də maraqlı olar. Çəklişdə yaratdığı şəraitə görə Dedikodu restoranının rəhbərliyinə təşəkkürümüzü bildiririk. Ünvan Azadlıq Prospekti 231A. Əlaqə nömrəsi 055 385 22 62.